Hal-hazırda mətbəx yerində onların dedikləri reallaşır. İlkin Hacızadə açıq-aşkar hansı tərəfi tutduğunu bəyan edir. O qrupun təsirindən çıxmaq yolunda Murad Zeynalını bir xilaskar kimi görür. Deyirəm, oğlanlarında artıq 4 nəfər qalıblar. Nənəri olan hadisənin başqa nə fikirləşdim? Nə fikirləşdim? Aha, imkan vermir. Oğlanların elədiyi hərəkət. Kim haqlıydı, kim haqsızıydı? Dünən də dedim da, Muradın özü də deyir. Onlar birinci dəfə deyil, yəni öz bildiyi ilə gedirlər. Əvvəldən necə fikirləşiblər, elə də gedirlər. Halbuki dəfələrlə idarə heyəti tərəfdən, biz tərəflərdən ona deyilmişdi onlara ki, falan şey səhvdir. Necə deyirlər, bu yol səhv yoldur, bu yoldan çəkilin. Dünən də əsas səbəbkar hamı deyirdi, hamı da bilir. İçimən qarşı Fuad olur, yeməyin bölüşməsində. Bilsən necə, yeməyin bölüşməsi üstündə bu birinci dəfə deyil burada. Sizdən əvvəl də mən burada olanda, hələ məndən də əvvəllər olub ki, mübahisə düşüb, qırğın düşüb. Mən özüm demişdim, yenə deyirəm ki, mən özümə, mən növbəmi yemək pişmə düşürsə, bacardığım qədər pişirirəm, indi bilmədiyim şey soruşuram, kömək edirlər, sağ olsunlar. Amma yemək bölüşməyə gələndə, yemək hazır oldu, mən çəkirəm qırağa. İstəmirəm dava qırğın düşsün. Çünki burada elə şey başa düşən yoxdur. Kiməsə az düşsə, kiməsə çox düşdü. Burada elə bilirlər ki, çox düşən elə bilir ki, belə də olmalıdır. Az düşəndə, kiməsə az düşürsə, sur qıraqda durur. Elə də olmalıdır da, burası. Dünən yemək bağlandı, dünən yemək bağlandı. İnanırsan, mən hələ bilmirdim ki, mənə yemək qalmayıb. Sən demə, hamısını çəkib hamınıza. Mən də durmuşam qıraqda, baxıram ki, indi mənimkini çəkir də, bu görəsən nə gözləyir. Mənə baxır, sonra deyir ki, bəs səhər də çatmayıb. Dedim, bəs elə bir mən buradayım da, necə yəni səhər çatmayıb. İndi görə jest elədi də, yəni öz yeməyini qoydu qabağıma. Dedim, mənə elə şey lazım deyil. Götürürsən, o yarısını götür, sabah söhbət düşəndə demək ki, mən öz yeməyimi verdim ilk. Nəsə olanda birləşirlər, həmişə özlərini düz çıxardırlar. İndi amma 4 nəfər qalıblar. 4 nəfər qalıblar, indi səs vermə vaxtı gələcək. Səs vermə vaxtı da bilmirəm, kimə siz səs verəsiniz, mən səsimi verəcəm Fuada. Elə mən də Fuada verəcəm, yəni özünə də demişəm ki, səsimi sənə verəcəm. Fuada səs verənlərdən gedəcəyin günə qədər, yəni demişəm ki, səsimi sənə verəcəm. Yəni o bilsən burada nə rol oynayır. O burada nə iştirakçısı deyil, nə oğlan kimi oğlan deyil. Yəni. Mən bura gələndən bilsən mən necə bunların aramda soyuqluq var. Çünki mən bura gələndə tək gəlməmişəm. Cütlük kim gəlmişəm. Ona görə də elə əsas ona görə də çox vaxtımı, diqqətimi sərf eləmişəm Oliya. Başa düşsən. Özləri də deyib ki, bizə xoş deyil. Dedim, xoşdur, xoş deyil. Bunu siz bilərsiniz. Mən durub qadın xəla qıraqda qoyub gəlib sizlə keyfli etdi. Siz üçün tutmayacaq. Təbii ki, o məndə də oldu o söz söhbətlər. Yəni dedim ki, bir kəlmə dedim ki, dayan, başqa söhbət elə, bir də bu söhbəti eləmə. O məndə də oldu. Yəni özün də şahidi olmuşsan. Bilən ki, hadisi çox günah Muradda oldu, Murad Vəliyevdə oldu. Halbuki Fuadla Murad Zeynalının söhbəti gedə-gedə, bu özü gəlib oraya, əslində yenidir amma ki, mən doğru bir tərəfdən yaxşı oldu. Dünən ki, o söhbət, çünki Murad Zeynallı, Murad Vəliyevə çox güvənirdi. Gözləmədim də. Bəli, amma... Yo, yəni o dərəcədə, yəni üstümə gəlmək, yəni mən onu balaca qardaşım kimi, yəni demişdim ki, özünə demişdim ki, mən sənə balaca qardaş gözü ilə baxıram. Yəni, an azından bu sözü demişdim, bu sözü dəyərləndirmədim. Öz bildiyin elədir. Öz bildiyin elədir, eyv yox, Allah sana sağlar.